İmişli rayonunda nə, harda, nə zaman intellektual oyunu keçirilib, yarışın qalibi olan komanda mükafatlandırılıb. İmişlidə nə, harada, nə zaman intellektual oyunu üzrə yarış keçirildi. Azərbaycan Respublikası Təhsil Nazirliyinin dəstəyi və Azərbaycan İntellektual Klublar Asosiasiyası tərəfindən təşkil olunan yarış bir gün davam edib. İntellektual oyuna İmişli ilə yanaşı, Saatlı, Füzuli, Ağcabədi, Cəbrayıl, Laçın, Ağdam və Xocavənd rayonlarından olan məktəblər qatıldılar. İmişli komandası yarış boyu səsləndirilən 25 suala dəqiq cavab verərək birinci yeri qazandı. Və tədbirin əsas məqsədi bölgələrdə olan gənclərin, daha doğrusu məktəblərin, intellektual potensial olan məktəblərin üzrə çıxarılması və onların əqli inkişafına töhfə verilməsindən ibarətdir. Sonda yarışın qalibi olan İmişli komandası mükafatlandırıldı. Məktəblilərə diplom, medal və kuboklar təqdim olundu. Həmçinin qalib olan komanda Təhsil Nazirliyinin dəstəyi ilə keçirilən Brain Ring adlı intellektual oyuna vəsqə qazandı. Bəhruz Musayev, Mirəl Əkbər Hüseynov, İmişli.